Salam, müzakirə saatında xoş gördük hər birinizi. Bugünkü qonağımız Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevdir. Hafiz bəy, xoş gördük. Çox sağ olun, xoş gününüz olsun. Hafiz bəy, başlayaq elə son günün ən çox müzakirə olan məsələlərindən biri olan Keşikçi Dağ məsələsi ilə. Necə düşünürsünüz, sərhədçilərimizə qarşı olan bu hərəkət sizcə necə qiymətləndirilməlidir və çoxları düşünür ki, bu məsələdən sonra Elçin Quliyev dərhal istefa verməlidir? Mən açıq istəyirəm ki, bu məsələni biz eşidəndən sonra açığı çox məyus olduq və bu Azərbaycan vətəndaşı olmağımız özümə belə deyək də nifrət elədim ki, niyə biz beləyik? Bilirsiniz, necədir, bu keşişə olan məsələ Azərbaycan sərhəd xidmətinin hansı səviyyədə olan göstəricisi idi. Bu, bir sən saldatın əlindən silahını alıb, başına qapbazını vurub, üzünə tüpürmək Azərbaycan dövlətçiliyinə tüpürmək demək idi. Biz sənətlərdir, bugün Azərbaycanda elə bir vəziyyət yaradıblar ki, heç bir sahədə dəqiq nizam-intizam yoxdur. Məsələn, Ermənistan da Dağlıq Qarabağı alanda zaman-zaman yadınıza gələr, biləm, biz uşaqlı sözələr var. O vaxt bizim belə-belə, məsələn, Topxana meşəsində biri, başqa yerdə biri, belə-belə, bizi sınıya-sınıya, bizim o belə deyək də, ağzımızın görək zaftası varmı, gücümüz varmı, nə olacaq buna əks-reaksiya, belə-belə gəldilər Qarabağı əlimizdən aldılar. İndi də gürcülər başlayıbdır və indi bizim sərhəd qoşunlarının xidmətinin rəisi də gedib 50 metr, 100 metrlik bayraq titrif ucundan topar. Sən kimsən, bayraqla məşğul olsan, sənin sərhədlərin bu vəziyyətdədir. Sən, siz deyirsən istefa, istefa yox, onu həbs eləmək lazım idi. Nə istefa, nə olur, gidib sərhəddə milyardlar yığdı, trilyardlar yığdı, kimin qohumudur, onu da hamı Azərbaycan bilir. Biz bu Azərbaycanı qohumluğa görə sata bilmərik, Azərbaycan müstəqil yəldən gedir. Qarabağı itirmişik, Göyçəni itirmişik, Zəngəzuru itirmişik, İravanı itirmişik, elə Borçanı itirmişik, Dərbəndi itirmişik, indi də gəlib Bakını Azərbaycanı itirək. Yəni burada bu cür yararsız kadrların hesabına Azərbaycan batıb gedir. Necə olur ki, yaxşı? Sən orada nətər buna tərbiyə veribsən sən saldatına ki, saldat birinci sərhədi pozub, sən atəş açmalısan. Qanun var, qayda var, beynəlxalq qanunlar var. Yaxşı, sən bunu necə öyrədirsən ki, sənin gəlib başına bunun qapbazını vurub, bunun silahını əlindən alıb gəlir. Ola bilər o bir erməni olaydı. Gələrdi, onun pasportunu da götürərdi cibindən, onu da orada öldürərdi, paltarını da dəyişərdi, gələrdi, silahını ötürüb Bakıda böyük təxribat törədərdi. Olardı mı? Olardı. Bəs onda bizim hörmətli Elçin müəllim hara baxır? Dəndə də deyirlər ki, niyə Hafiz Hacıyev danışır? Bən eləyək, danışmayaq, nə qarək? Azərbaycana verəkmi? Azərbaycana əldən mi verək? Onda ki, Azərbaycanı dağıdıbsınız. Azərbaycanda əsər əlamət qalmış, daşı daşı üstə qoymuşsunuz, amma gəldiniz hazırın nəzir oldunuz. Sən kimsən istən sərhəd xidmət, nədir sənin kimisə qohumusən buna görə? Bu cür yanaşma Azərbaycan dövlətçiliyi məhv aparır. Bütün çox maraqlı bir proses var. Bir nəfər onun xətrinə dəyən oldum ki, töhmət də verən olmadı. Ona xəbərdarlıq eləyən olmadı. Ki, qardaş, sənin sərhədində bu nə vəziyyətdir? Bu nə biabırçılıqdır? Bizim çox maraqlıdır. Bizim xarici nazirlər götürüb çox belə səhti, belə deyək ki, dişsiz bir dənə bəyanat yazır ki, bu gürcü xalqının yox separatçılarıdır. Ayıbdır. O vaxt ermənilərə belə deyirdiniz. Ayıbdır, yaraşmır bu. Ona görə mən düşünürəm ki, bu məsələ çox ciddi məsələdir. Azərbaycan xalqına bu görüş olmalıdır. Azərbaycanda siyasi işlə məşğul olan partiyalara, əsl siyasi partiyalara da, albiyyəçi partiyalara demirəm mən. Siyasəti bron eləyən partiyalara demirəm. Ana müxalifət missiyasını bron eləyənlərə demirəm. Qeyrəti olan, üzdə olan siyasilərə mən müraciət edirəm ki, millət əldən gedir, müstəqillik əldən gedir, vətən əldən gedir. Məsələn, İtibar Məmmədova mən müraciət edirəm. Harada qalıbsan? Çıx ortaya da. Vətən əldən gedir, müstəqillikdən ötəri başını yardırdın, getdin, Rus tankı üstümüzdən gəldi, keçdi, indi harada qalıbsan? İndi harada qalıbsan o meydanı veribsən bu siyasəti bron eləyən əllərə, cəmillərə? 26 ildir başımızın altında yastıq qoyur. Azərbaycan müstəqilliyinə zərbə vururlar. Oğlu insanlar yerindən məşğuldur. Partiyasının üzvlərinin başından euro tökürlər. Hardan alır? Deməli, satılmış adamlardır da. Azərbaycan müxalifəti Həsənov Cəmin ilə Kərimə Vəli olanda, o tərəfdə də Hacıya Varif var, Ləzi, Avarıda bilmirəm nədir. O olanda bu millətin sərhədləri də belə qorunacaqdır. Buna görə baskı yoxdur. Yalandan çıxırlar, razılaşdırılmış şəkildə. Hə, gedirlər, belə tuturlar, aparırlar polis arasında, belə yaxşı kofə verirlər, cibinə də bir 1000 euro qoyurlar, çıxır.
bu cür biabırçılıq olmaz. Ona görə də mən düşünürəm ki, biz çox ciddi şəkildə ölkədəki bugünkü vəziyyət bizi çox qane eləyir və bu hadisəyə görə biz ayrılmalıyıq. Ayrılmalıyıq ki, Qarabağı verdik. İndi də Təzərindən, Gürcüstandan gəlsinlər, o tərəfə bu götürsünlər arasında, ondan sonra bizim nə qalırdı, yəni, Bakıda da bir oyuç yerdir. Yəni, bu baxımdan mən deyirəm ki, Azərbaycan Sərhəd Qoşulları Xidmətində çox böyük bu göstərdi, artıq bir bezperidel var, boşluq var, yalandan haykütçülük var, haykütçülük var. Nəticə göz qabağındadır, qardaş, burada bunu Habib Sadiyev özündən Amerikasına kəşf eləmək ki, saldatının, sərhəd xidmətinin saldatının başına vurub silahını əlindən alırlarsa, döyürlərsə, bu Azərbaycan xalqını təhqirləməkdir. Ona görə də İlçin Əfəndiyev təcili həbs edilməlidir, onun digər cinayətləri var, kimin qohumluğundan asıl olmayaraq, onun heç bir şeyə daxili yoxdur. Biz elə eləməsinlər ki, Hafiz Hacıyev Azərbaycanda müxalifət missiyasını götürsən öz üzərinə. Mən Kərimov əli olmayacağım, ha satılam. Mən də bron eləməyəcəklər. Mən də bron eləyəcəm. Nə də mənim başıma Kərimov əli adamların başına görsən euro tökürlər. Oğlu insan alverindən məşğuldur Avropada. Görürsünüz? Biz onu Hafiz Hacıyev onu eləməyəcək. Mən xalqın müraciət eləməyin zamanı çatır. Mən dəfələrlə demişəm, bu gün də deyirəm, ölkə prezidentinə qarşı böyük bir xəyanət oyunu baş verib gedir. Buna dözmək olmaz. Mən deyirəm, aparırlar, deyirlər, Hafiz Hacıyev, gəl izahat. Nə izahat verim mən? İzahat verim ki, keçicidə günün alındı, izahatını elçinin alınır, əlindən alır. İzahat alın ki, sən niyə bu cür tərbiyə edibsən? Yəni, bu cür vəziyyətə dözmək vicdansızlıqdır, namussuzluqdur, vətəninə xəyanət eləmək deməkdir, dövlətə xəyanət eləmək deməkdir, dövlət başçısına xəyanət eləmək deməkdir. Qardaş, dövlət başçısı gib sərhəddə qoruyasaq dök. Qoyub da sən, general, nə biləm, leytinatsan, nəfsən, nə də özün. Hə, nə olsan, qohumusan, lap yaxşıdır, çox gözəl. Biz daha çox hörmət elə, daha yaxından ona kömək eləyik. Bundan sonra Azərbaycanda ictimaiyyətə görür, nə qədər sıfıra indi. İndi enmədi. Nə qədər Azərbaycanda artıq bu hadisələrə mənfi münasibət bildirənlər oldu. Bu bir siqnal idi. Ona görə mən düşünürəm ki, bizim ciddi siyasətlə məşğul olan insanlar, məsələn, bayaq adını çəkdim Etibar Məmmədov, çıx ortaya, harada qalıbsan, harada yatıbsan, nə ilə məşğulsunuz? Vətən əldən gedir, ölkənin müstəqilliyi əldən gedir. Çıxın görək, nə eləyirik? Oturan, baxaq görək, bu muzlu müxalifət, bu millətin başının altında yastıq qoyur, bu dövləti belə deyək, talan eləyir. Dövlətdəki korrupsiyonerlərlə, bu siyasi korrupsiyonerlər birləşib Azərbaycanı məhv eləyir. Nə mənası var? Nazir də rüşvət alır, Kərimov əldə ondan alır. Fərqi nədir ki? Heç bir fərq yoxdur. Bu siyasi alverçidir, o da Azərbaycan xalqının malını talan eləyən iqtisadi alverçidir. Və bu cür müxalifəti olan o cürdə sərhədləri elə qorunacaq. Ona görə də mən dəhşi təcili tələb edirəm ki, Sərhəd Xidmətləri Qoşununun rəisi Elçin familiyasını zanı da bilmirəm, nədirsə. Quliyev təcili istifa verməlidir, həbs edilməlidir. Bugünə qədər Sərhəd Qoşunlarına ayrılan milyardlar hamısı yoxlanılmalıdır, hara gedibdir. O saldat kim olubdur, o niyə başına vurub qapbazlayıb, onun əlinə silahını alıblar. Ona niyə ideoloji baxımdan vaxtında ona dərs keçmiblər? Niyə? Bax, bu niyə məsələləri çıxmalıdır ortaya? Hafiz bəy, bu məqamda bir sual verim. Qarabağdan danışdıq. Müdafiə Naziri Zakir Həsənov cəbhə bölgəsində keçirdiyi mətbuat konfransında belə bir ifadə işlətdi ki, beynəlxalq vəziyyət hələ ki imkan vermir ki, biz güc yolu ilə, silah yolu ilə torpaqlarımızı azad edək. Onun bu fikri çox müzakirə olundu və hiddətə səbəb oldu. Siz bu vaxtda nə deyərdiniz? Mənim açıq deyim, Zakir müəllimə böyük hörmətim var. Amma Zakir müəllim gərək bu cür söhbəti efirə buraxmıyordu. Nə beynəlxalq aləm, nə beynəlxalq təşkilat. O beynəlxalq təşkilatda gətirib bizə bir qismət çörək verirmi? BMT-nin 4 nömrə qətnaməsi var. Dağlıq Qarabağ Azərbaycanın ərazisi olduğunu bütün dünya tanır. Qardaş, separatçılardır, terroristlərdir. Terrorist gəlib mənim xalqımı, vətənimdə terrorla məşğuldur. Mən bunu qovmağa mahkumdur, maniçilik edən. Elə deməsin, desin ki, bizim bacarığımız yoxdur, böyrümüzdə oturanın qardaşının biri Ermənistandan bu Ali baş komandandı, nə bilim, qərargah rəisidir, biri də mənim yanımdadır, qoymurlar. Bunu desinlər, açıq desinlər də. Nə demirlər ki? Kimdir? Xarici, hansı xarici dövlət? Nətər o xarici dövlətdən nətər imkan verir ki, beynəlxalq təşkilatlar Ermənistan gəlib mənim torpaqlarımı 20% işğal edir, Zəngəzuru alır, İrəvanı alır. Oradan gəlib Qarabağı 20% işğal edir, mənim torpağımdan millətimi çıxardıbdır. Nətər beynəlxalq təşkilatlar buna nətər baxır? Hansı beynəlxalq təşkilat? Nədir, biz axşamatana bu ATƏT-in Minsk qrupunun müştərikləri axşamatana cibinə kaynaq yeyib, axşamatana piyanist qalıq eləyib buradan gedirlər, ciblərini dollarla doldurub gedirlər, neftdən gələn gəlir, doldurub gedirlər. Bunlar bizə 26 ildə nə qayırıblar?
Bəs onda sən nətər olur ki, beynəlxalq təşkilatlar, beynəlxalq ailəm nətər dözür ki, 1 milyondan artıq Azərbaycanın öz daxilində qaçqın əmələ gəlibdir. Bunlar terroristlərdir. Qoruş çəkilin kənara, Hafsacıyevi gətirin, qoyun mən 5 ay, 6 ay, mən olsak prezident olacağım. Dünyanın nə rahat deyiləm, mən Qarabağda paytaxtımızı elan eləyəcəm. Amma Zakir müəllimin bu cür davranışı düzgün deyil. Heç kimsə bizə qadağan eləmir ki, biz öz torpaqlarımızı işğalçılardan azad eləyək, terroristlərdən azad eləyək. Buna heç kim bizə maneçilik olmur. Sadəcə gücümüz belə deyək də, bacarığımız bunu desinlər ki, bacarığımız budur. Özümüzün cəsarətimiz yoxdur. Qeyrət lazımdır bu işləri görməkdən ötəri. Milli qürur lazımdır. Vətəni sevmək lazımdır. Vətənə bağlı olmaq lazımdır. Biz sənə dərdi, hə, nə, 26 il nəyə gözdürük? Hə? Bətər olur ki, 26 ildir Dağlıq Qarabağ işğal olunubdur. 6 rayon Dağlıq Qarabağ ətrafındakı rayonlar işğal olunubdur. Biz bugün oturub baxırıq. Nəyə gözdürük? Kimi gözdürük? Hansı dövlətlər? Onda Türkiyə gördüm nə elədi? Bütün terroristlərdən bugün də Amerika dedə olmaz, dedə olacaq. Kimdir bu dövlətlər? O dövlətlər gəlsin, onda mənim torpağımı sülh yolundan alsın, versin. Mənim 1 milyondan artıq qaçqınım var, qaçsın öz torpaqlarına. Ona görə də bu cür yanaşmalar millət arasında qıcıq yaradır. Millətlər çox böyük bir narazılıq yaradır. Əgər bunlar bilmirlərsə, gözləri kordursa, qulaqları kardırsa, göz axışsınlar, işsinlər ki, Azərbaycan xalqı da dözmə həddi qutarıbdır, limiti qutarıbdır. Vəziyyət gərgindir. Biz sizi inandırın, bizim rayon şəhər təşkilatlarından hər dəqiqə əlaqə saxlayırıq. Göndərir oraya, rayonlarda nələr baş verir, nələr baş verir. Mən sizə indi bir dənə fakt göstərəcəm, çox ciddi bir faktdır. Bakıda, deməli, rayon polis idarələrinin rəislərinin birinin villalarının şəklini bizim rayon təşkilatının sədrləri çəkib gətirirlər. 6-7 milyondur. Mən bunu çalışacağım ki, ölkə prezidentinə çatdıram. Əgər yalan deyirəmsə, adam göndərsin, gəlsin, şəkilini verim, aparsın, geçsin. Buyursun, baxsın, o budur. Bizim rayon təşkilatı gedib çəkib gətiribdir. Qardaş, bu milyonları bu villalara xəşdiyənlər, aparsınlar, silaha versinlər, bu qədər qaşqın var da, bunları qaçsın yerlərinə. Adama sual verilir, sənin maaşın nədir, sən bunu hardan alırsan? Və qıcıq yaradan budur da, xalqı qıcıqlandıran budur. Xalqı dövlətlə nərazı salan bunlardır. Bu cür söz-söhbəti buraxanlardır. Ağzının danışını bilməyənlərdir. Bizdən buna qarşı mübarizə aparın. Qıcıq, biz prezidentimizi sevirik də. Dövlətimizi sevirik, indi biz öldürəşdiniz. Gəlin öldürün, güllədiyin öldürün. Erməni öldürəmişsiniz, gəlin biz öldürün. Ermənilərə gücü çatmır. Yerdə biz öldürə bilərsiniz, gəlin öldürün. Amma biz nə deyirik? Biz deyirik, dövlət başçısını niyə tək buraxıbsınız? Niyə tək buraxıbsınız? Niyə ona kömək eləmişsiniz? Qohumları, məsələn, Gülçün əfəndinin nədir? Quliyev. Qohumusan daha yaxşı ki, sərhəddən yaxşı qorudur. Bu nə söz söhbətdir orada burada da görürsən ki, mənə heç kim heç bir şey eləməz. Nə sənə eləmədilər ki, yaxşı bu gün heç bir şey eləməzlər 5 ildən 3-dən sonra, 10 ildən sonra. Sonra, axı rəqibətiniz harada qutaracaq? Bunu bilirsiniz? Bilmirsiniz. Əmə birləşdiniz. Mənim də dediyim budur ki, biz sənə tərdi, o söhbətlərin hansı milləti qıcıqlandırıb meydanlara tökülməkdən ötəri povod verirlər. Bizim bunun qarşısını alan. Ona görə mən deyirəm ki, qeyrəti olan insanlar, məsələn, burada qeyrətli bizim Azərbaycan müstəqilinin əldə edilməsində böyük xidmətləri olmuş İtibar Məmmədov. Harada yatırsan, nəyə yatırsan, görsən vətən əldən gedir, bu banditlər, bu dövləti talan illər, dağıdırlar, sərhədlərimiz gedir əldən, ermənilər biri deyir ala bilmərik, biri deyir verə bilmərik, nə var ağa, verək, bunda barışın da, nədir, bu, niyə silahlanırıq biz? Hafiz bəy, İtibar Məmmədovu qeyd etdiniz, bugünlərdə yəqin ki, xəbəriniz var, Əli Əliyevlə onun arasında çox, deyərdim ki, etikaya sığmayan bir qalmaqal oldu və belə deyim, İtibar Məmmədov gündəmə gəlir, arxasıca Lalə Şövkət bəyanat verirlər ki, onun böyük barışıq planı var və Əli İnsanov təşkilat yaratmaq iddiasındadır. Siyasi kulisdə nə baş verir? Siyasi kulisdə sizə deyim ki, yenilənmə baş verir. Yəni, köhnələrin yenidən qayıdışı baş verir. Yəni, bunu dağmaq olmaz. Bilirsən, bugün İtibar Məmmədovun Əliyevlə o söhbətini mən də eşitmişəm, amma mən düşünmürəm ki, İtibar Məmmədovu tanıdığıma görə, məsələn, belə bir etikasızlıq eləsin, Əliyev də onun qohumudur. Nə eləyibləsə, yüz qohumlardır, biz o iş daxil işlərlə ondan qarışa bilmərik. Amma İtibar Məmmədovun siyasətə qayıtması məsələsini məhz də eşitmişik və müəyyən yerlərdən müzakirələr də aparılır, müəyyən, indi məndə olan məlumata görə müəyyən ziyalılar təzədən onunla birləşmək istəyirlər, qoşulmaq istəyirlər. Yəni, bu da normal. Əgər bu normal gəlib mənim qardaşımın qorunmasında, İlham Əliyevin hakimiyyətinin belə deyək, qorunub saxlanmasında xidməti olacaqsa çox böyük, ona böyük mən məmnuniyyətlə razı ola bilərəm. Yəni, burada çox ciddi və digər adını çəkdiyiniz insanlar, əlbəttə ki, ölkədə böyük bir, elə bir qaynama gedir.
böyük qaynama gedir. Mən çalışıram ki, bunların qarşısını alınmaqdan ötəri müəyyən görüşlər keçirirəm, müəyyən adamlarla görüşürəm ki, olmaz da, bu qədər olmaz. Siz nəyə arxeyinsiz axı, nədən rahatsınız ki, heç bir şey olmaz. O, söhbət çox çətin söhbətdir. Məsələn, mən sizə bir şey deyim, bu Hüsnü Bayraqçının xanımının bir xatirələrini mən oxumuşam. Deyir, mən müdafiə nazirini çağırdım, dedim ki, nə baş verir? Deyir, mənə dedi ki, nə olub ki, odur cəmat restoranda yeyib içir, odur şadlıq evlərində toy olur, o bir söhb. Bir saatdan sonra deyir, bizi yıxdılar. Deyir, bizi allatdı. İndiki hakimiyyətdə olanlar elçinlər, mənim əziz qardaşım alladırlar. Qardaş, düzünü deyim də, bu cəsarətli bir insandır. Bu əlini stola vuranda gördüm neçələrinin boynunu yerə, başını tulladı getdi nazirlərin, mənəm deyənlərin. Amma düzünü demək lazımdır. Ətraf düz deməlidir ona. Düzgün informasiyalar çatmalıdır. O düzgün informasiyalar çatanda insan özünü bilir. Ona görə də Etibar bəyin siyasətə qayıdışını mən o bir millətçi kimi tanıram Etibar bəyi. Düzdür, elə bir münasibətlərim olmuşdur. Bunu sənə mən deyim ki, Xalq Hərəkəti dövründə düzdür, biz o vaxtı Yazovun 20-si yanvarda bizim üstümüzə tankı sürəndə biz qəbirdə qalmışıq. Üstümüzdən tank keçibdi. Və digər obisi xanımı dediyiniz xanım, nəyi kimlə barış edir? Ermənilərlə yoxsa Azərbaycan hakimiyyətindən? Azərbaycan hakimiyyətindəkilərin gedib hansı rüşvət oranı biz barış edirik? Yaxşı, milyardlar yığılacaq. Əslində, milyardlarını qaytarsınlar, xalqa barış elan edək. Eləyək. Mən də etiraz eləmirəm. Mən həmişə barışığın tərəfdarı olmuşam. Və mən ölkədə sabitliyin qorunub saxlanmasında, dövlət başçısının qorunub saxlanmasında bu birinci səfər deyil, deyirəm. Həyatımızı, canımızı qoymuş insanlarıq. Ona görə də Etibar Məmmədovun, məndə də olan məlumat, çox ciddi məlumatlar var və böyük ziyalılar müraciət edir ona ki, vəziyyət ağırdır, Kərim Əvvəllər gəlsə təzdənlən vəziyyət vətəndaş müharibəsi düşəcəkdir ölkədə. Ona görə də Etibar Məmmədovun bu arada ortaya çıxmasına mən çox təbii baxıram və bizdə də çox ciddi məlumatlar var və o məlumatlar ki, çox ciddi təşkilatlanırlar və Etibar bəyə məcbur edirlər ki, məndə olan məlumata görə çıx qabağa. İndi nə olacaq, necə olacaq o zaman göstərəcəkdir. O, bizə tərəfdə əlbəttə ki, partiya yaradırlar, təşkilatlanırlar, nərazi qruplar var. Bilirsən, bunlar çox böyük gələcəkdə, belə deyək də, inqilabi situasiyadan xəbər verir. Bunu biz qarşısını almalıyıq. Bu vətən bizimdir, bu torpaq bizimdir. Hafiz bəy, necə düşünürsünüz? Bu narazıçılıqların kökündə, bu göstərdiyiniz faktla bağlı, elə deyək, bu villa ilə bağlı, sonra bu günlərdə Rövnəq Abdullayevin oğlunun saat məsələsi, demək olar ki, gündəmi zəbt eləmiş bir məsələ. O vurha-vurda hələ bir oğluna dəbdəbəli toy eləyir və məmurla qohum olur. Bunların kökündə sizcə bu məsələlər dayanmırmı? Bilirsiniz, bax, görürsünüz, mən deyənə gəlirsiniz də, mən biraz düzgü edirəm, amma siz belə free gəlirsiniz, rəhmətli elçi bəy deyir də, zülməsi əvvəllərə elə freesiz. Bəy, mən dediyim odur, məsələn, 2 milyon yarım, və bu mənim sadım da, o qaraqçılar satılan, o 28 apreldə qaraqçılar satdığı, o əfqanlar da satır, 32 manatdır. Bunun nə mənası var, vaxtını bilirsən də. Amma bu, bunlar 2 milyon yarımlıq sadı, sual olub ki, hansı maaşdan alıbsan? Gey ol düşmən. Və həmin anda sokağın dövlətə küllü miqdarda da borcu da çıxırır. Yaxşı, mən əziz qardaşım da bunu nəzarətə götürmüşdü. İndi bilmirəm, hələ cənab prezident indi hər halda bu barədə öz qəti fikrini bildirəcəkdir. Ona görə ki, nəyə görə mənim qardaşım gəlib kimin qol saadına görəsə Azərbaycan xalqının arasında öz nüfuzunu itirməlidir, qınaq obyektindən düşəlməlidir. Şəxsən mən qardaşımdan da keçmərəm. Açıq mən sizə deyim. Mən qardaşım İlham Əliyevə, mən deyirəm ki, əziz qardaşım, sənin nəyin lazımdır bunların balaları gedib 2 milyon yarımlı saat vuracaqlar, gedib yalanından tez işini basdırmaqdan ötər kimləsə qohum olacaqlar. Bu sana lazımdırmı? Sənin imicinə bu, sənin gələcəkdə balalarına bunlar nətər deyərlər, hansı formada təsir, bu sana lazımdırmı? Bunlar rəhmətli dədəmiz Heydər Əliyevin dalınca meşə ilə telegrama vuran insanların nəvəl ətsələridir. İhtiyac yoxdur. Görürsünüzmü, bu hadisələr elə bil sinxron şəkildə gedir. Ardıcıllı şəkildə, zəncirvarı. Bunun hamısı yığla-yığla böyük bir partlayış əmələ gəlir. Ha, ehtiyac yoxdur axı. Qardaş, sən 2 milyon yarım saat, ha, bu cəmaat acından ölür. Bir gün pomidorun kilosu 2,50 qəpikdir. Qardaş, sən bundan danışma, onu qarşısına al. Ölkədəki vəziyyətin qarşısına alaq, görək, axşam atana gəlin, yenə dedim, məni də öldürür, dilimi də kəsin ki, niyə Hafiz Hacıyev qardaşı İlham Əliyevi müdafiə edir? Eləmək istəyir, madə ilə sənin dilini kəsəcək, sən niyə prezidentin müdafiə edirsən? Ölənə qədər bunu müdafiə edəcəm. Bu şərəfsizlər o kişini bədbaxt edirlər. Mən də qardaşım bilmirəm, nəyə görə bu gədə-güdüyə görə öz talihini, xalqı, Azərbaycan xalqı sevir? Belə şeylər onda deyirlər, şəkdə, bizə rezident niyə buna baxmır? Qardaş, prezident yazıq nə eləsin? Hardan bilsin ki, Rövnəqin oğlunun qolunda 2 milyonluq yarım saat var? Başına da bir qapaz vurmanın əlindən alacaqlar, gölün dənizin qarağında gəzdiyi yerdə.
Belə şeylərdə xalqı nə narazı salır? Xalqı narazı salan bunlardır. Xalq deyir ki, yaxşı, bu 2 milyon yarımı buhardan alıbdır. Mən acından ölürəm. Mənim maaşım, müəllim deyir, mənim maaşım 250 manatdır. Pensioner deyir, mən pensiyam alamıram. Və yaxud da ki, həkim deyir, mən 270 manat alıram. Və buhardan alıbdır. Sokar da borcun içindədir. Niyə? Nəyə? Sokarın işçiləri də hamısının villaları xarici dövlətlərdə başına ötürdük. Bilmirlərsə deyim, Sokarın Azəq qarajı müdiri Yaşar müəllimin, gedin görün, şeydə, şüvalanda neçə milyard dollarlıq varidatı var. Hardan alır? Hardan? Bir yeri göstərsinlər, biz də gedək, biz də yazıq, gedək, biz də özümüzə bir gün ağlayaq. Öləndə heç olmasa kəfən almağa bizim də pulumuz olsun. O, alsınlar ki, basıraq da bunları. Yoxdur. Bə bunlar hardan alır? Niyə? Xarici dövlətlərdə. Sokarın müavini məsələsi vaxtilə çıxdı ki, bildiniz mi? Adiyə bir şöbə müdür onun. İstanbulun bir hissəsini alır. Yəni, bunlar milləti qıcıqlandırır. Bu millət, mən yenə təkrar edirəm, bu millət ölkənin prezidenti Cənab İlham Əliyevə olan hörmətinə görə belə qan da olsa udurlar. Zəhər də olsa udurlar. Bunun da bir həddi vardır. Qardaşım da mən bilmirəm, bu gədə güdüyə görə niyə üzülür? Bunlara görə bədbaxt eləməlidir. Nəyə görək? Kimisə gedib oğlu bir qələt eləyəcək, prezident ara baxır. Kimisə gedib bir dənə xaricdə villa alacaq, prezident ara baxır. Hansısa polis rəisi gedib 6 milyonluq, 10 milyonluq villa titrəcək, prezident ara baxır. Qardaş, bu prezident nədir? Bu prezident agentura şəbəkəsinin rəisi satdırır ki, bu prezidentin bunun 1000 dənə, milyon dənə dərdi var. Bax, milləti də narazı eləyən bunlardır. Zaman var idi, mən deyəndə ki, İsmət Abbasovun oğlu bizim skoç alan şəkillərimizi xaricdə yapışanlar gəldi, çıxdı, təsdiq olundu, olundu. Nə demişəm, təsdiq olunmuyubdur. Nə demişəm, hamısı təsdiq olunmuyubdur. İndi mən nə deyirəm, haray sallam ki, ay millət, ay dövlət, dövlət əldən gedir. Bu məmurların vecinə deyilir, bunların hamısı qaçaqçıdır, birinin də ailəsi yoxdur burada. Hamısının bilmən pasportlarını dəsən, məndə olan məlumata görə bir hissəsini yığıblar ki, qaçmasınlar. Hara qaçaçdınız? YouTube çətəcdə? Hara gedəçdiniz? Ona görə mən deyirəm ki, bilsən nədir, sizin dediyiniz, verdiyiniz suallar Azərbaycan xalqında böyük qıcıq yaradıbdır. Bunu da danmaq lazımdır, həqiqəti demək lazımdır. Mən də çalışıram, müəyyən yoldaşlarla görüşürəm və görüşdüyüm yoldaşlara həyəcan təbili çalıram ki, məni öldürsəniz də, dilimi kəssəniz də, mən həqiqəti deyəcəm. Yalan danışmayın mənim qardaşıma gedir. Yalan danışmayın. Hayıbdır, onu qoruyan. Bu Azərbaycanı Dağlıq Qarabağa alacaqdır. Ətrafını nə eləyək ki, bunda talihinə belə yazılıb da, dostu, qohumu, əqrabası gəlib hamısı buna xəyanət eləyir. Nə eləmək olar ki, həyatdır da, talihdir. Haradan biləsən ki, bunun yaxın adamların buna yaxşı işləmək əvəzinə milləti qaldırırım üstünə. Ona görə də mən bu məsələdə həməşə mən öz qardaşımın yanındayım. Düzdür, mən həməşə demişəm, keçən səfər müsahibələrimdə də demişəm və məni buna görə böyük incidirlər. Narazılıq yaranır, sən niyə belə deyirsən, sən niyə açırsan, bu paxırları tökürsən, sən niyə qardaşına bu məsələlər çatdırırsan. Mən imkan verməyəcəm. Həsənov cəmilləri, Kərim əvvəlləri, hökumətin daxilində olan qüvvələrlə birləşib, mənim qardaşımı noyabr, dekabr aylarında istəyirlər ki, ölkədə qarışıqlıq yarasınlar. Ona görə də mən dedim sizə dediyiniz adamları da mən sağlam qüvvələri istəyirəm ki, ölkə prezidentinin ətrafında biz birləşsinlər, onun siyasətinə birləşsinlər, onun ətrafındakı bu quldurları, bu xişnikləri azad eləyək. Yoxsa bu yazıq təkdir, tək adam deyil, elə bilər, ay oğul. Mümkün deyil. Zaman biz görmüşük, mən bax, rəhməti Heydər Əliyev vaxtında Kəlbəcədə komissiyonun katib olmuşam, Kamran Bağrovun vaxtında işləmişəm, o Təlxək Vəzirovun vaxtında işləmişəm, Ayaz Mütəllibovla işləmişəm, Elçi Bəyin vaxtında işləmişəm. Gör, neçə prezidentlər nə qədər olub hamısına işləmişəm. Mən bu, hər şeyi biz bilirik. Amma biz İlham Əliyevə görə həyatımızı, canımızı qoymuşuq. Mən də istəmirəm ki, onun qurduğu bu dövlət bu qolu saatdılara, 2 milyon yarımlıqlara, nə bilim, sərhəddi qoruya bilməyənlərə, rüşvət alanlara, evladları adam öldürənlərə, polisi milyonluq villa tikənlərə görə həyatını puçələsin. Mən bunu istəmirəm. Niyə mənim sərhəddində saldatımın başına papağını əlindən alıb, başına da qapbaz vurub, silahın əlindən alırlar ki, bu da bu əks qüvvələrin əlindən fax keçsin. Niyə mənim polisim 10 milyonluq, 20 milyonluq villa tikir ki, o şəkilini çəksinlər, gətsinlər ki, Hafiz Hacıyev, apar onu qardaşına göstər ki, bu hardan alıbdır. Milləti bu cür şeylər narazı salır. Ona görə də mən çox təəssüf keçirəm, çox narahatam. Ona görə də mən
bir neçə insanlar var, onlara müraciət elədim, o cümlədən Etibar Məmmədova ki, təcili çıxmalıyıq ortaya. Yoxsa ki, əllər isələr yenə Azərbaycanı 2008-ci ildə kimi vəziyyəti aparıb çıxaracaqlar. O səviyyə, ondan sonra vətəndaş müharibəsi düşəcək, ondan sonra qardaş-qardaşı başlayıb öldürəcəkdir. Hafiz bəy, Ayaz Mütəllibov qeyd etdiniz. Bu günlərdə onun yoldaşı Adilə xanım rəhmətə getdi və onun yas mərasimində mən şəxsən özüm də iştirak elədim və hətta birinci xanım Mehriban Əliyevanın o jestindən sonra belə nə hakimiyyət tərəfdən, nə də müxalifət tərəfdən orada heç kim iştirak eləmirdi. İştirak edirdisə, az sayda insanlar iştirak edirdi. Sizcə, hətta birinci xanımın bu jestindən sonra hakimiyyət üzvlərinin, iqtidar üzvlərinin həmin mərasimdə iştirak etməməsi, müxtəlif bəhanələr gətirdilər, iştirak etmədilər. Bu nə dərəcədə etikdir? Açıq, mən sizə deyəm ki, mən Ayaz Mütəllibovun böyük hörmətim olan bir insanım. Bunu mən gizlətməmişəm, gizlətməyəcəmdir. Ayaz Mütəllibovun, Allah rəhmət eləsin, yoldaşı rəhmətə gedib, o mənim qabağıma çay qoyubdu, mən ona baş sağlığı verdim. Amma çox təəssüf ki, onun hüzurunda iştirak eləyənmədim, Azərbaycandan kənardaydım, Ankaradaydım. İştirak eləyənmədim, amma 40-ında iştirak eləyəcəm. 40-ında iştirak eləyəcəm. Ayaz Mütəllibov Azərbaycan dövlətçiliyində xidməti olmuş, Azərbaycan müstəqilində xidməti olmuş kişilərdən biri olubdur. İndi onu bizim Kərim Əvvəllər, ondan sonra hissələr bugün düşman elan edirlər. O ədalətsizlikdir, ədalətsizdir. Ona görə də mən düşünürəm ki, o hələ birinci xanımın o cür olan humanist addımından sonra hakimiyyətin daxilindəkilər oraya iştirak eləməməsi o birinci xanım olan hörmətsizlikdir. Bax, mən bunun hapsiyyəm də, görürsünüzmü? Birinci xanım jest edir, yas verir, orada gərək hamısı orada olur. Yəni, bunlar üçün, bunlar elə belə də saymamazdıq. Bilmirəm, bu hakimiyyətdə neçə hakimiyyət var? Kimlərdir bu hakimiyyət? Bunlar çalışırlar ki, ölkə prezidentini və birinci vitse prezidentin sözü heç vaxtı belə deyək, əyək tur yeriməsin. İmkan verimlər də, onlar bir dənə xoş addım atan kimi onun səhərisi başqa bir addım atırlar ki, onların o müsbət addımı yaddan çıxsın. Böyük oyunlar gedir, bu böyük oyunlardır. Mənim qardaşım, əgər bacım bunu görmürsə, Mehriban xanım bunu görmürsə, ki, onun etdiyi xoş məramlı, humanist addımına görə onun ətrafındakı, hökumətdəki, onun belə deyək, partiyasında olan insanların bir orada iştirak eləmədi, bu ona yox, ona qarşı hörməsizdir. Yəni, millətə göstərmək istəyir ki, siz biz əşi. Onu burada dəfələrlə olubdu. Prezident ciddi addımlar atıb, onun sərisi əş tərəf başqa addım atırdı. Söhbət bundan gedir. Ona görə də bilmirsən ki, hələ burada kim kimə işləyir. Ona görə də ölkəmiz bu gündədir də. Bəs ölkə niyə bu gündədir? Niyə vəziyyətimiz gəlib bu həddə çatıbdır? Niyə bugün pomidorun kilosu 2 manat 50 qəpik? Onu qeyd edəcəkdim, siz bayaq yanımdan elə zəng vurduq Kənd Təsərrüfatı Nazirliyinə və qaynar xəttə belə heç kim cavab vermədi. Nə hörmətsizliyidir insanlara qarşı. Bütün qaynar xəttlərə zəhm vurursan, ya götürmürlər, ya ümumiyyətlə qaynar xəttlər işləmir. Vəziyyətin bu dərəcədə qızğın, gərgin olan bir dövrdə, özdə qiymətlərin düşməli olan bir dövrdə bu pomidorun adicə qiymətinin bu həddə çatması sizcə narazılıq yaradan səbəblər deyilmi? Təbii, təbii siz özünüz gördünüz. Məsələn, bu gün vəziyyət elə bir həddə gəlib çatıbdır ki, yayın bu istisində alıcı 2 manat 50 qəpiyə pomidor var, o da yararsız, keyfiyyətsiz bir şeydir. Yaxşı, bəs buraya yığılan, oraya yığılanlar bilsə nətərdir? Bax, hamısı qızlardır orada. Bax, gedin oraya baxın. Özə mənə də məsələn, mən dəfələrlə zəng eləmişəm, mən hörmətli Kənd Təsərrüfatı Nazirinə, özdə biraz da simsar çağırı çağırı. Sən niyə mənim telefonuma cavab vermişsən? Mən 4 dəfə prezidentliyə namizəd olmuşam. Sən kimsən? Sən Harvard Universitetini qutara bilərsən, ingilis dilini bilərsən. Amma sən qoyundan quzulu tanımırsan. Özünü yığışdır, ha. Səndən qabaqçıları dana boyun eləmişik. Sən elə düşünmə ki, səni kimsə prezident aparatında müdafiə eləyir, bu axıra qədər olacaqdır. Azərbaycan kəndlisi bugün yığdığı məhsulu gətirib başa çıxarmır. Hamısını monopoli eləyibsiniz. Tenderləri verirsən ona buna. Qızları yığıbsən başına.
Muavinlər, qadının nə işi var orada sənin muavininin? Heç dana ilə keçini tanımır. Dəndə də mənim Ermənistanlarım deyir ki, sən Ermənistanlara qarşı çıxsan. Nə qarşı çıxacam? 2 manat 50 qəpiyə pomidor kilosu qalxıb telefona da cavab vermir. Böyük bir adamdır. Bunların vicdanı budur. Gördün, zəng elədim. Bəli. Bunlar heç kimə cavab vermirlər. Hələ bu yeni kadrdır. Bu yeni kadr, nə yeni kadr? Hardandır? Belə çıxacaq, xaricdə oturan ingilislər yatır Azərbaycana vəsiyyət oluraq. Təcrübəli adam lazımdır. O sahəni bilən adam lazımdır. O sahədə alışıb bir dənə suçundan yaxşı bir iş bacarır. Ona görə kənd savatını bilir. Bir dənə ferma müdürü ondan yaxşı idarəyə bilər. Nədir? Nə olubdur? Nə qədər, belə deyək, keçmiş asan xidmət deyirlər, nə asan xidmət deyirlər, çətin xidmət olubdur. Nə qədər orada qızlar var, hamısını yıxlar var. Nədir ora? Qızlar klubudur. Kənd təsərrüfatını bilən lazımdır. Ona görə də özünü yığışdır. Mənim üçün qardaş, qohum, fərqi yoxdur. Mənim qardaşım İlham Əliyevin ideyalarına mənfi təsir eləyən, onun ideyalarının əksinə gedən, onun tapşırıqlarını yerinə yetirməyən adamlar mənim düşmanımdır. Ona xidmət edənlər mənim ürəyimdir, ciyarımdır. Ürəyimi də çıxarıb verməyə hazıram. O da bir-iki nazir var. O yazıqları da pusatsa elə küncə sıxırlar ki, heç olmayan kimi. Nədir canı yanır, prezidentə həqiqəti deyir, həyatın onları yolunda qoydu. Ona görə də bunlar özlərini yığışdırmalıdır. Bir dənə naziriyə zəng eləsən, katibələr də götürmür. İngilis dilində qovlar ingilis dilində. Mən nə deyim, nə bilim, axı bir də qoşuram. İngilis dilində o nə dedi mənə? Goodbye. Hə, nə goodbye? Mən səninlə danışdım, sən mənlə görüşdün, qurtardın. Bax, budur, məsələ budur. Ona görə də bugün kartoşkanın qiyməti qalxıb. Bugün, belə deyək, qarpızın kilosu 40-60 qəpikdən elmir. Mən keçən il bu vaxtları, qabaqçı illər 10 qəpik idi. Pomidorun kilosu 5 qəpik idi, 10 qəpik idi. Kətçi bir mağazalar ot tutub yanır. Bəs yaxşı, nərazılıq haradan əmələ gəlir? Nərazılıq yaradan bu məmurlardır da. Sosial vəziyyətdir də. Nərazılıq yaradan bu cür məmurlardır. İndi deyə ol, Hafiz Hacıyev pis. Deyəndə deyə ol, Hafiz Hacıyev nazir. Ayyən, mən nazir olmuşam, ay yoldaşlar. Mən vəzifədə işləyəmişəm, hər şeydə görmüş bir insanım. Mən qardaşım İlham Əliyevin siyasi kursuna xəyanət edənlərə qarşı belə deyək də, atom bombası kimi bir şeyəm, partladıq darmadağın eləyəcəm, qoymayacam. Ziyan Məmmədovun boynunu sındırdıq, Fazilinkini sındırdıq, ondan qabaq kənsəri sındırdıq, ondan qabaq köbüsəri sındırdıq. Sizin də boynunuz sınacaq, bir şey qalmayıb, 5-10 gözlüyün, bir kişiyə gözlüyün. Ziya Məmmədovdan danışdınız, onun ibadətlə məşğul olması gündəmə gəldi və çoxları da bunu, belə deyək, ona bənzətdi ki, o məşhur cizgi filmində olduğu kimi, nağılda olduğu kimi Türkiyə həccə gedir. Valla, mən, bilsən, niyə Ziya çöldə qalır ki, o da gedib milləti lağa qoyur, namaz qılmaq istəyir, Quran oxumaq istəyir. Onun yol bəllidir də, Quba, Bakı yolu. Elə gitsinlər oranı qalsa, neçə milyard Azərbaycan dövlətini pulayıb. O çərdə olmalıdır bir. O niyə çöldədir? Qardaşlarım, mən dəfələrlə demişəm, ölkədəki siz bugünkü qarışıq vəziyyəti, köyrəkdə, bu çox vəziyyət gərgin bir hala gəlib çatıb da, özünüz bilirsiniz. Bunu biz dansaq ki, hər şey əla deyil axı. Mən o vaxt dedim ki, Eldar Mahmudov baş nazir, prezident olacaqdı. Bunun baş naziri kim olacaqdı? Bunun Ali Sovetin Milli Məclis sədri kim olacaqdı? Bunun baş prokuror kim olacaqdı? Bunun daxilişlər naziri kim olacaqdı? Niyə bu istintaq gedib o adamlar çıxmadı? Həmin adamlardır. Cenevrədə olan görüşlərin nəticəsi də Azərbaycanda bugün vəziyyəti qarışdırıb və Azərbaycana payızdə inqilab eləmək istəyirlər. Biz bunu qoymayacaq, buna heç belə şübhəniz olmasın. Mənim xalqım bunu çox gözəl bizi dərk edir. Bizim işlədiyimiz, apardığımız ideoloji iş, biz yəni o bizim partiyalardan deyilik ki, rüşvət xoralaq, ondan sonra bizi çölə çıxanda bizi döyələr, süsələr. Yox, biz xalqın içində sözümüzü deyib və başa sala bilirik. Amma o bizlər başa sala bilmir. Dəyəndə deyir, əşəcəkin müdürü sən avaranın birisən, rüşvət xorun birisən. Və yaxud da ki, bələdiyyənin sədrisən, torpağı mənə satırsan, heç sotunu 5 mirə, 10 mirə. Bunun nə söz olacaq? Biz sözümüzü deyirik ki, qardaş, gəl bura. Sən niyə prezidentdən narazısan? Prezident eləyir, prezidentin ətrafındakı hamısı xarabdır, hamısı iylənir. Prezidentin əksinə gedir. Onda bizə inanırlar. Və mən də bunları deməkdən məqsədim odur ki, istəyirəm ki, mənim dövlətçiliyim əldə qalsın. Azərbaycanın müstəqilliyi qorunsun, saxlansın. Ona görə Ziya Məmmədov ki, bir gün Quran oxumağı, nə bilim, belə deyək də, orada namaz qılmağı, gülüş gəlir. Yəni bu dövləti, milləti dolamaqda millət, sənin milyardlarını yedim. Hələ getdim, nə görsən, mən də məzələrim əməzim üçün. Villalarım orada, 600 minə maşın almışam, qardaşım odara pul verdi, apadılar, prorektor qoydular. Biz pul verib hər şey eləyə bilərik. Budur. Bunu demək istəyir. Bu millətə şüur altı bunu yeridirlər. Bunu yeridir. Millət deyir, nə oldu bu? Yaxşı idisə, niyə işləmir? Dedim, nə oldu bunun qardaşını aparırlar, prorektor qoydular? Hı? Bunu deyirlər millət. Bilsən ötərdir, bu pul zəhərə dönsün, bu pul bunlardan ötər nə qədər doğmadır. Bəs bu dövlətin imicini qoruyub saxlamaq, dövlətin reytingini, prezidentin nüfuzunu daha da qaldırmaqdan ötəri, siz niyə bunun əksinə gedirsiniz?
Bax, budur məsələlər. Ona görə də hələ sabahsı gün obisi də deyəcək ki, sabah Artur Rəssad da deyəcək ki, elə mən Azərbaycanın baş mollası idim. Ona görə bunlar bu cür insanlardır. Bunların nöqsanını dəyəndə, tənqid eləyəndə bunlar köpüşürlər. Ona görə də mən düşünürəm ki, müasir Müsavat Partiyası Azərbaycanda öz bugünkü prezidentə şəxsən özünü qorumağa qadir bir qüvvə var. Heç kim narahat olmasın. Və özünə də münasib qüvvələri çağırış etdim, edəcəm də. Mən Etibar Məmmədovdan çox böyük şeylər umuram. Bu ölkəni bu cür vəziyyətdə qoymaq olmaz, küsmək olmaz, küsüb edib rahat dincəlmək olmaz. Və digər qeyrəti namusu olan siyasi liderlər var, onları dəvət edirəm ki, ölkənin bu günündə biz ölkə prezidentini qorumaqdan ötəri, əlimizdən gələn eləmək, qorxmaq lazımdır, kimin nöqsanı var üzrə deyəsin. Də yoxsa sərhəddə də birinin əlindən silah aldılar, prezident ara baxır. Onun adamı, qohumu vəzifədən azad olmalıdır, özü həbs edilməlidir. Bunu demək lazımdır. Cəsarətini çatdırım onu deyək. Çatmır, çəkin kənara, maneçil eləmin, qoyun biz prezidentimizi və dövlətimizin müstəqilliyimizi qoruyaq. Məsələ bundan ibarətdir. Ona görə də mənim düşüncəm bundan ibarət ki, biz Azərbaycan Müasir Müsavat Partiyası 100 minlik üzvü hər gün təbliğat təşkilat işlərlə məşğuldur. Biz rüşvətxor içimizdə yoxdur. Təmiz adamlar, xalq nətər ac yaşayır, biz də ucur yaşayırıq. Amma xalqa izah edirik ki, qardaşım, sən bu gün, bax, bu sözü burada düz demədim. İndi mən bir neçə adamlarla danışacağım, bir neçə sürücülər var. Orada, burada dövlət başçı, yığı cəmatı dövlət başçının əleyhinə çox böyük Bakının mərkəzində ironik sözlər işlədir. İndi maşın nömrələrini də biz götürüb, indi müəyyən hüquq mühafizə orqanlarına deyək. Biz sənə tərdi, heç kimdən çəkinəsi deyilik. Nətər ki, deyirəm ki, filan rayonun polis rəisinin villaları, 60 milyonluq, 50 milyonluqdur, 6 milyonluqdur, 10 milyonluqdur. Obislərə də biz heç kimə güyəş yoxdur. İlham Əliyevə maneçilik eləyən qüvvələrin heç birinə güyəş yoxdur. Bunu hamı bilməlidir. Allah qardaşım İlham Əliyevin canını sağ eləsin, hələ məni qoruyur. Mən də ona xəyanət edənlərin hamısını qulağı kəsilib əldə gedəcək, Andranik qulağı kimi. Ona görə də bu dövlətə xəyanət eləmək olmaz. Kimləri çatır Kərimovəllərin, Həsənov Cəmillərin, prezidentdən başqa ikinci bir adamın adına çəkinir. Niyə demirsiniz Kənd Səraf Nazir hara baxır? Niyə demirsiniz filan nazir hara baxır? Niyə demirsiniz filan nazir dağıdıb yer? Ona görə ki, onlardan pul alırlar, paket alırlar. Kərimov Əli, dünənki sıra günkü müsahibəsində, mən prezidentəm bunu, sən kimsən? Bax, Azərbaycan hüquq mühafizə orqanları hara baxır? Konstitusiya ziyandır, ziddirə gedirlər bunlar. İnqilab çağırış edirlər. Yaxşı, Ədliyyə Nazir hara baxır? Ne çağırıb demək ki, qardaş, konstitusiyada bu yazılıb, sən milləti qana sürüklüksən, inqilaba çağırırsan. Sən hardan danışsın? Yaxşı, xaricdəkilər əlimi çatmır. Bunları xarici dövlətlər agentura şəbəkəsi qoruyub saxlayır. Və daxilimizdə niyə hərəkət eləmirlər? Ona görə də mən deyirəm ki, biz Müasir Müsavat Partiyası olaraq 100 minlik üzvümüz 26 il deyir gəldiyi qarşısını mən kəsmişəm, o div kimi. Yenə kəsəcəm. İmkan verməyəcək. Və biz xalqın içindəyik. Xalqla təmasları qura bilirik və xalqla işləyirik və prezidentin, bugünkü prezident İlham Əliyevə xəyanət edən qüvvələrin hamısının qulağı əldə gedəcəkdir. Və mənim qardaşım da bu gədə-güdə, ətrafındakı gədə-güdələrə görə gedib özünü bu xalqın arasından nüfuzdan salmamalıdır. Çünki birinin oğlunun qolunda sadı çıxıb, rədd elə geçsin də. Qohumun biri belə deyək, sərhəddə saldatının əlinə avtomatını aldırıb, tutur qoy içəri. Qoy gör ki, olsun ki, prezident heç kimə güc eləmir. Onda xalq dəyəcək belə. Yoxsa sən bunlara humanist, nə humanist deyirsən, savallı eləməsin, bizə bir şey olsa onların hamısı qatıb gedəcəkdir. Belə indən orada burada pısa-pışla danışırlar ki, biz nə eləyək, prezident qoymur, biz Qarabağ alaq. Gəlin, bunu da aşdırıb maddəyəsiniz. Hafiz bəy, və son sualım, Milli Məclisdə bugünlərdə yəqin ki, xəbəriniz oldu, son növbədən kənar sessiyasında 1 saatın ərzində 35 məsələ müzakirə olunub, qəbul olundu. Cəmiyyətdə, belə deyim, çox gülünc qarşılandı ki, 1 saatın ərzində 35 məsələni hətta müzakirə edib necə qəbul etmək olar. Sizin buna münasibətiniz? Çoxlar deyir ki, nəhayət ki, bu parlament yenilənməlidir. Əzizlərim, təkrar deyirəm, mən dəndə xəyanətin qarşı gözü olur. Ay qardaş, bir dəqiqə də çəkmir bir qanunlu müzakirəsini. Bunlar gör nə qədər dövləti doluyublarsa, ay qardaş, bir saat 35 qanun qəbul edilərmi? Birisi olmasa onların adlarısa da o qədər hövsələsiz olublar ki, onların adlarını da çəkmirlər orada ki, hansı qanunu qəbul edik? Bax, bu dövlət başçısına olan hörmətsizlikdir. Cəmaat nə deyir xalqın arasındasınız? Xalq deyir ki, bu nədir? Düzdür mü? Xalq deyir ki, prezident bunları hardan aparıb oraya təyin edibdir. Xalq bunu deyir. Demirlər, yox, nəsə də prezidentə xəyanət edir. Ki, o müəyyən nazirlər var, çıxan adamlar var. Onlarla müsəlçə cici-bici saman altdan su yeridirlər. Bunda abisacəkdən də deyirlər ki, bu abisacəkdə onu işləyir. Arkadaş, sənin hörmətsizliyin burada bilindir də. Və sən bilmirsən ki, bir saatdə 35 qanunu qəbul edəndə Azərbaycan ictimaiyyəti, dünya ictimaiyyəti sahnə edəcəkdir.
Nə olubdur? Hara tələsirsən? Pulları saymağa? Moskvadakı, Pritondakı neçə adam girib çıxır onu saymağa? Budur da, mən onu deyirəm, mən səhərdən dediyim nədir? Dediyim odur ki, bunların hərəkətləri millət arasında qıcıq yaradır. Millətin hissiyatına toxunur. Millətə o qədər pis təsir edir ki, sizi inandırın, biz millətin qabağında zorla dururuq. Mənə deyirlər ki, bəs də bu qədər sən bu prezidentin niyə? Ay deyirəm, arkadaş, bu prezident hardan bilsin, prezidentin yazılan 100 dənə dərd azar var. O hardan bilsin ki, Oqtay Yasadov bir saada 38 dənə, 40 dənə, 50 dənə qanunu qəbul edəcək. Bu, o demir ki, bunu belə edək. Hardan bilsin ki, hökumətin üzvləri gedib cəmaatdan pul yığacaqdır? Hardan bilsin ki, rayon icra hakimiyyətləri axşam atana pul yığmaqla məşğul? Hansı rayonda iş yeri var? Prezident yadınıza gəlib 2-3 il bundan qabaq rayon icra hakimiyyətlərinin başına tələb qoydu ki, xarici investorlar Azərbaycana dəvət edin, gəlsin. Hansı rayonda xarici bir dənə şirkətin, bir dənə zavodu, fabrika var? Qoymurlar, gələnə də qoymurlar. Gələn kimi sırası pul. Ha, bu da xarici investor. Yəni, bunun hansı gəlib birinci şəxsin üzərinə cəmləşir. Mənim apardığım o səhərdən elədiyimiz söhbət ondan ibarət ki, bütün bu qədər nöqsanlar bir nəfərin ayağına yazılır. Amma bu düzgün deyil. Onda bu hökumət nəyə lazımdır? Dövlətin bu qədər üzvləri nəyə lazımdır? Ha, qardaşlar, nazir müavinləri var, nazirlər var, sizi inandırım. İşdən xəbəri yoxdur. Gəldi, katibə çay, kofe, bir dincəlməyə axı otaq, arxada da bir duş. Bu dövləti bu cür idarə etmək olmaz. Olmaz. Budur, adamı döyməklə, söyməklə əhliləşdirmək olmur. Daha da qıcıq yarandı. Yaxşı, polis tutdu, yaxşı. Döydü, qoydu içəri. Sonra? Bunun axırı yoxdur axı. Millətlə gərək işləyəsən. Millətlə gərək özünün dilində danışasan, millətin çörəyini verəsən. Bizə nə qədər, bax, sizi inandırım, poçtlar gəlir. Baxın, ay qardaş, Yeni Azərbaycan Partiyasının üzvləri gəlib mənə müraciət edirlər. Gəlib mənə müraciət edirlər. Gedirlər Əhmədovun yanına. Bax, mən bunu verəcəm, sizə xahiş edirəm. Götürün, oxun. Bax, buyurun, ərzə. Bax, yazıq, getdik filan yerə. Bizə qulluq, bizə eləmə, gör, neçə səhifədir. Bax, budur. Mən elə onu göstərim, mən xahiş edirəm. Deməli, rəhmətli kişi ilə şəkili olan adamı gün qapı-qapı salıblar. Bax, bu gələn ay cəmat, yalan danışmır. Tüm sənətlərin hamısı gəlib, hamısı gedirlər bu dövlət orqanlarına. Bax, ay yoldaşlar, bax, rəhmətli Heydər Əliyevlə görüş keçiribdir vaxtı ilə. Onun yolunda canını qoyubdur. Adı nədir bu kişinin? Xəlil Ramiz Səmiyyət oğlu. İndi gəlib mənə müraciət edir ki, sən qardaşına gör mənim ərzəmi çatdıra bilsən, mən onun dədəsindən ötəri qurban kəsmişəm. Bax, baxın, qay canlar. Müraciəti nədən ibarət? Müraciət ondan ibarət ki, bunu incidirlər, bunu torpağını əllən alıblar. 5000 lirədən alıblar ki, bu torpağı verdik sana, sonra da gəliblər deyirlər, yox, gərək 5000 lirə verəsən. Bax, altını da bax, beləcə qırmızı ilə cızıb ki, bax, budur. Bəli, şəkili də qoyur ki, Aziz müəllim, mən canımı qoymuşam. Mən də deyirəm, ay ki, Heydər Əliyevin yolunda canını qoyanlar, İlham Əliyevə yolunda canını qoyanların hamısı günajından ölür. Ona görə ki, onun ətrafında elə bir ideoloji bariyer yaradıblar ki, prezidentə yaxşılıq eləyən adamın hamısı acından ölməlidir. Və deməlilər ki, bax, sən bir də yaxşılıq eləmə. Bax, budur, bax, gördünüz, ay cəmat, bax, bu ərizələr hamısı, ay, bax, filan kəs, sənin, bax, ərizəni, bax, Xəlil Ramiz, sənin ərizəni, bax, Kanal 13 vasitəsindən elə bir çatdırdım. Sonra, hörmətli Məhərrəm Elmir Məmmədoğlu, sənin ərizəni çatdırdım. Mənim o qədər, bax, buyurun. Ay, qardaşlar, olmaz axı. Gedir Yeni Azərbaycan Partiyasında üzvüdür. Gedir, şikayət eləyir. Bunun baxmırlar, gəlirlər, düşürlər ona buna. Sabah, indi bura yaxşı, burada bu partiya var. Sabah, Kərim Əvəllərə qoşulacaqlar, da bunlar? Ona görə də mən xahiş edirəm, bu məsələlərin hamısında millət prezidentin ətrafında olmalıdır. Bir nəfərə, düzdür, onun ətrafından nə razısınız, sizi incidirlər, dərinizi soyurlar, qanınızı içirlər. Amma bundan küsmək, bundan ötəri küsələrə tökülüşmək, payızda inqilab çağırışına gəlib qoşulmaq ədalətsizlikdir və biz bunun qarşısını almışıq və alasıyıq da. Təşəkkür edirik, Hafiz bəy, vaxt ayırdınız bizə. Çox sağ olun, minnətdarım sizdəki Azərbaycan xalqını bu qədər sevdiyinizə görə, onun bəlalarını, dərdlərini xalqa çatdırmağınıza görə minnətdarım. Və düşünürəm ki, siz də bu düzgün xətti axıra qədər müdafiələşdiniz, həmişə haqqın yanında olaşdınız, prezidentin özünün şəxsi özünün müdafiəsinin yanında olaşdınız. Mən demədim gedib onun nazirlərini, nazir baş nazirin müavinlərini, JEK müdürlərini, yəcra başda, yox. Haqqı prezident ədalətli bir adamdır, insandır, haifdir. O da əlimizdən keçsə, Azərbaycanda Suriyadan pis günlərə düşür, Azərbaycanda vətəndaş müharibəsi olacaq. Ona görə də onun ətrafındakılar da istəyir ki, Azərbaycanda vətəndaş müharibəsi düşsün, onların ətraf əllərində olan pullar hamısı əllərində qalsın, qaça bilməsinlər, burada otursunlar, geçsinlər.
Və nə olsa prezident olsun. Ona görə də mən sizə də çox minnətdaram ki, siz bu məsələləri tez-tez Azərbaycan ictimaiyyətinin nəzərinə çatdırırsınız, böyük bir ideoloji işin başında dayanırsınız və sizin bütün kollektivə uğurlar arzu edirəm. Sağ olun. Sağ olun. Sağ olun. Bugünlük bu qədər, əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev idi. Onu da xatırladım ki, verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.